Azərbaycanda dönərxanada güclü partlayış olub. Hadisə Ağcabədi rayonu ərazisində qeydə alınıb. Doğru Xəbər Azərbaycan kanalı Qafqaz Info istinadən xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Nazirliyin məlumatında deyilir. Ağcabədi şəhərində ümumi sahəsi 24 kvadrat metr olan dönərxanada yanğınla nəticələnən güclü partlayış hadisəsi baş verib. Yanğın nəticəsində dönərxananın dam örtüyünün taxta atmaları 10 kvadrat metr sahədə yanıb. Hadisə nəticəsində 2 nəfər müxtəlif dərəcəli yanıq xəsarətləri alıb. Dönərxananın qalan hissəsi yanğından mühafizə olunub. Hazırda baş vermiş faktla bağlı araşdırma tədbirləri davam etdirilir. Əlavə məlumatlar veriləcək.